çarçı sahil televiziyasında mən Tural İsmayilovun təqdimatında siyasi baxış verilişinin ənənədi cümə buraxılışını izləyirsiniz. Biz dünənki verilişimizdə həftə ərzində baş verən vacib siyasi hadisələr ətrafında təhlillərimizə apardıq. Mən hər zaman olduğu kimi 4-cü gün efirinə uyğun olaraq bu hadisələri tək təhlil elədim. Bu gün isə təbii ki, qonağımızla dünən toxunduğum məsələlər ətrafında müzakirə aparacağıq. Studiyamızın qonağı Millət Elman Elman Məlum, və Kürdə Elman Nəsirovdur. Elman müəllim xoş gəlmisiniz. Hər vaxt xeyir olsun. Elman müəllim həftənən vaxtınız təbii ki, BRICS-i, BRICS, BRICS topvam təsadı, burada vacib mesajlar verildi. Ümumiyyətlə BRICS-in potensialı nədir? Azərbaycan müraciət edib BRICS üzvlüyü üçün. Bizim üzvlüyümüz məsələsi sizcə tezmi baş verəcək? Yəni o prosedur biraz orada vaxt aparan bir məsələdir və Azərbaycan əgər BRICS-ə üzv olarsa, bizim bundan qazanclarımız nələr olacaq? Təşəkkür edirəm. Sağ olun. Vacib məsələ həmişə kimi müzakirə predmet edilsiniz. Verilənlərinizdə O ki qaldı konkret sualınıza, BRICS-in e, müasir beynəlxalq münasibətlər sistemində yeri ilə bağlı məsələlərə 2006-cı ildə 5 dövlət bu təşkilatı yaradarkən, daha doğrusu ondan 4 idi, il, 2010-cu ildən Cənvağı Respublikası da qoşuldu. Və bu günləri artıq 10 dövlət BRICS-də təmsil olunur. Və bu təşkilatın müasir dünyada yeri və çəkisinə qiymət verməsin 3 rəqəmi səsləndirmək istəyirəm. Birincisi, dünya Ə, ərazisinin 34 faizi bu ölkələrin payına düşür. Dünya əhalisinin 45 faizi 6 ildən sonra, yəni 2030-cu ilədəsə təxminən 50 faiz payamızlaşdırılıb, yarısı. Üçüncüsü isə dünya iqtisadiyyatında payları ümumi daxili məhsul baxımında 36 36.7%. Yəni bu da yaxın zamanda 50%. -i. Yəni dünya iqtisadiyyatının yarısı deməyə. Yəni B7-li artıq ötüb keçib. Belə bizə növbəti bir misal da çəkim ki, bu görüşdə BMT-nin baş katibi Antonio Guterresdə tərbirəş sayəli və bilirsiz ki, e, Ukrayna xarici işlər naziri e, kəskin tənqid etdi onun gərişini, cavabına baxın. Cənab Guterresin cavabına baxın. Söylədi ki, dünya əhalisinin 50%-nin cəmləşdiyi ölkələrin toplanışına iştirak etmək mənim borcumdur çünki dünya halısının yağsını canlaşdı. Yəni burada başqa motivlər axtarmayın. Və nəzərə alsaq ki, bugünkü dünyamızda çox ciddi e, transformasiya baş verməkdədir. Mənim yadıma şudur, Çinlilərin bir misalı var, çox unikal bir misaldır. Bir-birə qayğış eləyəndə, "Dilər səni görüm, keçid dövründə yaşayasan. Keçid dövründə." Yəni biz iki qütblü dünyada yaşadıq. Sovet fəalının mövcud olduğu reallıqda iki qütblü dünya idi. Sura 91-ci ildə Sovet Va dağıldı oldu tək ütülü dünya və bir güc hegemon qüvvə kimi iştirak edirdi. Bu da birləşmiş tağlar idi. İndi isə çox qütblü dünyaya keçir reallaşmaqdadır və çox qütblü dünya deyəndə, eee, Brexit yadı düşür. Brexit yeni çox iddialı bir güc mərkəzi kimi çıxış edir və siz tərkibinə baxın. Dünya ən böyük iqtisadiyyatlardan biri olan Çin ordadır. Dünyanın həm də əhali baxımından, iqtisadi baxımdan Hindistan ordadır böyük iqtisadiyyat və eyni zamanda əhalisinin sayına görə, tempinə görə hətta çin üstələməyə başlayıb. Rusiya kimi nəhəng nüvə dövləti və so ciddi geosiyasi maraqları olan bir dövlət. Braziliyadır, Latın Amerikasının bir oskə əsas həll edici dövlətidir. Cənub Afrika Respublikası Afrika qitəsinin 53 dövlət fonunda əsas oyunçu məsələn Cənub Afrika Respublikasıdır. Və bu reallıqda Azərbaycan dövləti istəy nə ortaya qoydu ki, biz BRICS-in üzvü olmaq istəyirik. Bundan öncə keçən ayda bilirsiz ki, iyulun içində Qazaxstanın paytaxtı Astana şəhərində Şalqı həmkadaş təşkilatının zirvə görüşü oldu. Azərbaycan prezidenti Cənab İlham Əliyev də o tədbirə dəvət almışdı və həmin görüşdə Astanada Azərbaycan Çin strateji tərəfdaşlığı ilə bağlı mühüm bir bəyanat bəyanamə imzaladı və o zaman Azərbaycanın mövqeyi açıqlanıb ki, biz BRICS-in üzv olmaq istəyirik. Avqust ayında Muafiq sənarlaşma və müzakirələrdə reallaşdırıldı və bu toplantıda Qazan toplantısında 22-24 oktyabrda 3 günlük bu Qazan toplantısında isə sammitində BRICS ölkələrinin ə, Azərbaycanın da üzvlük məsələsinin ə, deməli həllinin tapması gözlənilir. Və beləliklə Qazana qayda 2024-cü ilin yanvar ayından təşkilatı Rahata hesabatında sədrdir Kəşiyamaların Rusiya əlində, əlindədir və 10 dövlət ki, bu gün təmsil olunur və onların sıraları 2024-cü ilin yanvar ayından genişləndi. Orada İran daxil oldu, Mesir daxil oldu, Səudiyyə Ərəbistanı, Birləşmiş Ərəb Əmirlik, Efiopiya, Habəşistan daxil oldu və fikirlərsiz coğrafiya genişləndi və indi tədbirin miqyasına baxın. 36 dövlətdən O altı beynəlxalq təşkilatdan bu tədbirə qatılılıb. 22 dövlət rəhbəni səviyyəsində tədbirdə iştirak edir. Bu, bu həm də Rusiyanın marağına uyğundur ki, çünki 2022-ci ildə Ukrayna ilə müharibədən sonra Rusiyaya qarşı kollektiv qərbin bir blokadası siyasəti var idi, həm də sanksiya siyasəti var idi ki, ilk dəfə Rusya Qazan şəhərində Tataristan paytaxtında bu tərbiyə ev sahibliyi etməklə həm də ki, o necə ətrafındakı o izolyasiya siyasətindən çıxmağın bir nömrəsini göstərdi. Burada NATO üzvlüyü ilə ölkə də iştirak edir. Hətta Türkiyə, bəli, NATO üzvü şəklidir. Yəni bütün bunlar onu göstərir ki, dünyamız indi çox ciddi bir transformasiya mərhələsinə daxil olub və artıq bir güc deyil Paralel digər güclər və xüsusilə BRICS formalaşmaqdadır və beləsinin üzvləri həm iqtisadi, siyasi, hərbi, əhali, coğrafi nöqteyəyə görə dünyanı apardıcı bir gücünə çevirməkdədir və belə gedəcəy təqdirdə dünyadakı bütün proseslərə BRICS-in təsirini imkanla böyəldəyi üstələyəcək vaxtı üstələmə elementləri göz qabağındadır iqtisadi, coğrafi, e, deməli əhalinin sayı və digər parametrlərlə üzrə Beliks üstünlüyü və Azərbaycanın çox əhəmiyyətli nədic. Amma -hmm. məsadəladığım dövlətlərdə fikirlərsiz Azərbaycan dövləti elə də böyük dövlət deyil. Bəli. Bu cənab prezident İlham Təbii. Əliyevin sözləridir. Dil Azərbaycan dövləti dünya miqyasında da böyük dövlət deyil, amma sözünün məna və çəkisi böyükdür. Mm -hmm. Məna və çəkisi Cənab prezident kifayət qədər ki, təvazökâr insandır. Əslində başqa bir həqiqət də var ki, bunu xalqımız gözəl bilir ki, Azərbaycan dünyada sözünün məna və çəkisin böyüklüyü ilə cənab prezidentin məsuliyyətli fəaliyyəti ilə bağlıdır. Və Azərbaycan prezidenti fikir verilən tədbirdə dünyanın aparıcı dövlətlərinin liderliyi yanaşıdır. Yəni olan bu əsırasında, nəhəy dövlətlərin bu əsırasında böyük olan Azərbaycan dövləti onun çox böyük lideri dayanır və Azərbaycan prezidenti Si Jinpinlə yanaşı dayanır. Düzdür? Rusiya prezidenti boladımız Putininlə və digər ə, liderlər, başqa nə heyvəldən liderlərdən Və bu halda başqa bir həqiqət ortaya çıxır ki, bugünkü dünyamızda dövlətin və böyülüyü və keçiciliyi üçün onun əlazəsi əhalisi çoxsuman önəmli rol oynamır. Şəxsiyyət faktoru, lider faktoru, lider faktoru. Bəli, çox böyük önəm kəsb elir və biz məndada çəkmək istəmirəm, bizim diqqət amaşımız bilir ki, bu günləri dövlətin, o dövlətin ki, lideri yerində olmadı, O dövlətin və onun xalqının başda hansı müsbət tərəflər gəlir? Elman müəllim, mən istəyirəm bir qism məsələsinə toxunduq. E, həm də Cənubi Qafqazda maraqlı hadisələr baş verir. Gürcüstan seçki həftəsinə daxil olub və dayanmadan Gürcüstan hakimiyyəti, Gürcüstanın güc strukturları xəbərdarlıq edir. Çevrilik təhlükəsi var. Və birbaşa da biz o xarici agentlər haqqında qanun layihəsi qəbul ediləndə bunu gördük. Qərbdən çox açıq Gürcüstana şantaj dili var, təhdidlər var. Bu prosesləri necə dəyərləndirirsiniz? Biləs aslında qəlbin əs səyması üzə çıxmağa başlayıb. Maldovadakı bu seçki prosesinə qiymət verin. Əhali yarıya bölündü. Qərbdə belə bir düşüncə var idi ki, Qərbi inteqrasiyası və Vetvan daxil olma məsələsində əhalinin mütləq əksəriyyəti Qərbi dəstəkləyəcək, amma belə olmadı. Maldova cəmiyyəti bu gün ikiə bölünmüş cəmiyyət. Cəmiyyətin yarısı Avropa inteqrasiya yolunda yox dedil. Avropa Vetvan daxil olma yox dedil. Bu nəyin sayəsində oldu? Avropa, e, deməli, dövlətlərinin qərb dövlətlərinin ikili standartlı siyasətinə görə, ikiyüzlü və riyakar davranışına görə qonşu e, Ukraynadasıki prosesləri Maldava ilə imzayı izləməyə başladılar ki, bax Ukrayna Rusiyayla müharibə vəziyyətindədir. İndi Ukrayna fəlakət içərisindədir. Dağılmış, məhf olmuş bir dövlətdir. Dövlətçiliyi bu günləri böyük sual altındadır. Bax o qərbin o vəd edilən dəstəyi hansı? Ə, Ukrayna'nın arxasında ocaq yüksək səviyyədə dayanmışdı. Bu nə məğlubiyyət, bu nə? Ə, deməli, fəlakətli vəziyyətdir. Və Orta Statistik Malda və özünə artıq seçim etdi. Onun üçün bu dərs oldu. Analoji vəziyyət Gürcüstandadır. Hava Orta Statistik Gürcü hüquq fikirləşməyə başlayır ki, məntiqlə düşünür ki, bu xarici agentlər haqqında qanunu biz ə, qəbul etdik və buna görə qərbdən bu qədər təziqlərə hakimiyyət düzləşib, düzdür? Sanksiyalarını hədəliyirlər. Belə analoji addımı Birləşmiş Ştatlar 1938-ci ildə atıb. Onlar da həmin qanunu qəbul edilib, amma fikir verirsiz, buna bəli. görə heç kim Birləşmiş Ştatları ittiham edə bilmir. Buna selektiv yanaşmadır. Bəli, buna, yanaşmadı. buna selektiv yanaşmadır əbə mənim dediyim ki, bu gündən indi məndə güclülərin bilis ki, hakim paytı özü də, göcə su paytası da bir mitin keçisdi. Hakimətdə dəstək mitinqi, seçki öncəsi və oldu Təbrizlə mərkəzi meydanında 10 minlərlə insan, məndə deyim 100 minlərlə insan çıxıb hakiməti müdafiə etdi. Müdafiə onun dəstəy, siyasətin dəstəy verdi. Həm də küçədən insanları danışdırıb müsahibə alırlar. Söyləyirlər ki, biz istərik övladlarımız sağ-salamat qalsın. Biz istəmirik ki övladlarımız mənasız müharibələrin qurbanı olsun. Biz görürük ki qərb bizi hədəf etlər. Biz gözlədik ki bizim üçün bir laxtmus kağızı oldu ki qərbün Ukraynaya dediyi davranışı. Ukrayna xalqı böyük bir fəlakətlə məhdəd etdim ki bu millətin hətta genetik fondun e, mərhələ üzə qalıb. Genetik fondun əhəngin 15-16 milyonu qaçqın vəziyyətdə və onlayn geri dönəcəyi böyük sual altındadır. Üstəgəldə Xarabazda çevrilmiş və Ukrayna. Bağılmış infrastruktur. Dağda məskəz cavan olanda hamısı həlak olur. Dünyasını dəyişir. Bu gender balansına təsir edir. Millətin gələcəyi ağtımına təsir edən çox ciddi bir səbəblər olacaq və bu halda Maldaban da, bu halda gözcü də özü üçün nəsizə çıxardı ki, deməli, qəlbin yanında olanda qalb sənə çox vərdər verir, axırı isə göz qabağında, axırımızsa göz qabağındadır. Ona görə bu reallıqda Azərbaycan modeli çox cəlbedicidir. Hansı model? O modelin kəsasını ulandı Heydər Əliyev qoyub, o modeli ki, cənab Prezident ilham elib ən yüksək səviyyəyə qaldırın. Müstəqil siyasət, milli maraqları söykənən siyasət və müxtəlif güc mərkəzlərindən bərabər məsafədə qalmalıdır. Pragmatik siyasət. Biz bu günləri Avroatlantik məhkəməyə görə və gələcək taleyimizi, nə bilim NATO ilə bağla versək, düşüncədə deyilik. Biz qoşma məhəratındayıq. Dördlü olan səfərlik etdik. Biz e, Moskvayla münasibətlərimiz islahşanda bu Vaşinqton əleyhinə deyil. Biz Vaşinqtonla sıx münasibətli olanda bu Kremlə əleyhinə deyil. Çünki Azərbaycan prezidenti cənabilə Hamamlı müstəqil siyasət həyata keçirir. Azərbaycan xalqının siyasi xidmətçisi olan siyasət həyata keçirir və nəticə də göz qabağında. Bu modellər artıq öyrənilirlər. Erman mə'əm siz Azərbaycan-Vaşinqton münasibətləri mövzusuna toxundunuz. Amerika Birləşmiş Ştatları siyasətini və tarixini yaxşı bilirsiniz, çünki siz bu sahədə ixtisaslaşmısınız. Çox geniş yox, amma Michael Carpenter biz bilirik, Cabış prezidentin xüsusi köməkçisidir. Vacib bir postu var, Abış Milli Tərkəslik Şurasının bütün Avropa üzrə direktorudur. Həftənə əvvəlində cənab prezidentlə görüşdü. Orda Baydenin məktubu var idarə Azərbaycan rəhbərlə məsə mərdə mən dünənki filmdə onu tənqid elədim ki, yenə işğalçı ilə işxala məruz qalana eyni çağırış var. Bir gün sonra Carpenter Ermənistana getdi və yenə Ermənistan baş nazirinə də Abush prezidentinin məktubunu ünvanladı. Nə idi bu səfərin məqsəd və o məktublar necə qarşılandı? Bilirsiniz, məni elə gəldi ki, ki Bayden fərqində ki, onun prezidentliyi dünya üçün tərkəslik sistemi üçün uğurlu olmadı və özü də faktiki olaraq hakimiyyətlə vidalaşma səhnəsi də gözümüzün qabağındadır. O hələ prezident də amma artıq xaricin namizəd olduğu bəllidir. Və yəngincə Bayden çox çalışır ki, Noyabrın 5-ə qədər məhz onun administrasiyasının adı ilə bağlı Cənubi Qafqazda bir proses başlansın, daha doğrusu proses məntiqə sonluğa çatsın, söhbət üçün prosesindən gedir. Və o da Bayden adı ilə bağlansın ki, o məsələyə müdaxilə edədi. O Azərbaycan Prezidenti Ermənistan Baş naziri ilə müqabilət etdi və görülmüş nəticələr var. Bu da amma məsələnin mahiyyəti onunla bağlıdır ki, biz diqqətlə izləyəndə. Amma pozitivdən başlayım. Tamam. Bu məktubda bizim üçün pozitiv olan cəhət odur ki, Biden qeyd edir ki, dünyanın diqqəti Azərbaycana yönəlib COVID-19 ilə bağlı, çünki bəzi anti-Azərbaycan dairələri istəyirlər ki, beləşmiş ştatlar belə COVID-19-u boykot etəsin. Amma prezidenti səviyyəsində COVID-19-a diqqət və dünyanın diqqətində olması faktının təsbiti və əksini tapması bu bizim üçün önəmli məsələdir ki, etiraf elirlər ki, Azərbaycan dövləti çox mühüm bir tədbirdə ev sahibliyi edib və başqətlər onu dəstəkləyir. Bu fakt bizim üçün əhəmiyyətlidir. Amma bizi narahat edən cəhət Birləşmiş Taxtların bu qədər tələsməsi. Yəni bizdən də Ermənistandan da daha çox abış tələsisiz. Siz harda tələsisiz? Biraz bizim cənab prezident mərhubu ifadəsi var. Bir də yavaşıdın deyir bizə deyirlər. Yəni öz daxili bir yavaşsından nə baş verməkdə nə qədər nəyə məhməl möhkəm tələsisiz. Və siz fikil verin, deyir ki, sülh müqaviləsi imzalanсын bu illəri. Artıq 2025-ə qalmasın. Bu illəri imzalansın. Və diyib kreativ yanaşma və burada yağın ki, qarşılıqlı güzəştlənsiz bu mümkün deyil. Qarşılıqlı güzəşt olmalıdır. Hı. Əvvəla bu məktubdan hiss olunur ki, daha çox başinyan administrasiyasının mövqeyini müdafiə var niyə görə. Çünki Paşinyan da məs indi Biden kimi deyir ki, sülh müqaviləsini imzalayaq. Yarımçıq sülh, natamam sülh, 80% də sülh. Düzdür? Azərbaycan prezidenti isə vurğuluyor ki, Cəmil Xan Əliyevin sözləri ki, ə, sülh müqaviləsinin bütün bəndləri bizim üçün eyni yüzə malikdir. Biz yarımçıq sülhü, natamam sülhü qəbul etmirik. Bizə tam sülh lazımdır. Düzdür? Bu bizim Hı. mövqeyimizdir. İndi fikr verin, deyir ki, qarşılıqlı güzəşləşmə mümkün deyil və bunu indi imzalayın. Deməli, bizim mövqeyimiz nədir? Ermənistan referendumuma gəlsin, düzdür? Yaxşı, indi referendum etməyə vaxt var? Hı, yoxdur əlbəttə. Deməli, bu il ərzində, yəni oktyabr ayında qutarıb, noyabr, dekabr 2 ay qalıb. Ermənistan isə 2 ay ərzində referendum etmə niyyəti yoxdur ən azı, düzdür? Yoxdursa, deməli Ermənistan mövqeyi necə o deyir ki, referendumsuz biz gəlsül imzalayaq. Pa, deməli, Biden də eyni şeyi deyir. Yəni bu Biden, Paşinyan necə deyirlər, e, ikisinin birlikdə sanki hazırladığı bir yanaşmadır, bir xəttdir. Elman müəllim, burada bir maraqlı məqam da var. Paşinyanın hökmət saatında bir açıqlaması oldu. Orda COP29-u müsbət bir hadisə kimi dəyərləndirirdi təxmini və hətta bir hal vurğuladı ki, Ermənistan COP29-un Azərbaycanda keçirilməyinin əleyhinə olmayıbdı. Yəni Baxanda Ermənistan iqtisaimiyyətini aldıqdır. Beynəlxalq iqtisaimiyyətə bunu təqdir edən bir açıqlama verir. Belə mən orada hiss elədim ki, dedim sən paşınla COVID-19-a gəlmək istəyir. Nə idi o açıqlama? Onun səbəbi nədir? Yox, belə belə bir şey deyim. E də Covid-19 tərbiinin kəsilməsini dünya ölkələri hamısının yekdil mövqe olmalı idi. Yekdil. Və Azərbaycan-Ermənistan sülh prosesinin nəticəsində Ermənistan da Covid-19-un kəsilməsini lehinə mövqe bildirdi. Yəni təsadüf deyildi ki, Azərbaycan prezidenti həmişə söylüyür ki, Covid-19 iqlim dəyişmələri ilə bağlı bir məhəll konsferanssa o həm də sülh prosesinin mühüm tərkib hissəsidir. Bak 2019 sül prosesinin mühüm tərkib hissəsidir. Bu deməkdir ki, hətta Ermənistan da bizim müdafiə elədi və bu sül prosesi çox önəmli bir məsələdir. Və burada bir, bir fikir ayrılığı yoxdur. Söhbət ondan gedir ki, anti-Azərbaycan dairələr fərqindədirlər ki, Bayden dediyi kimi dünyanın diqqət mərkəzi Azərbaycandır. Azərbaycan diqqət mərkəzindəsə məhz Azərbaycan vurmaq üçün ə unikal şans və şərait var, zaman var və bundan COVID-19-dan istifadə edib dünya ictimai rifikinin cəmləşdirəyə regionu Azərbaycan dövlətinə qarşı dezinformasiya maşını gece gündüz, yəni 7/24 rejimdə keçilmək lazımdı. Bax onu da eləyirlər. Bütün verisiz Avropa parlamentində yığışıb Azərbaycan əleyhinə bir qanunama müzakirə edirlər. Bizi tam eləyirlər ki, bizdə insan hüquqları ilə bağlı məsələlər qabardılar iftirayla dolu məlumatlar yayırlar və, və qarşılığında və nə deyirlər? Qarşılığında deyirlər ki, Covid-19 Bakıdədilsin. Qarşılığında deyirlər ki, Azərbaycanla Avropa İttifaqının deməli qaz kontraklarının yenidən baxsın, onlar ləğv edilsin. Fikir verirsiniz? Özləri oturduqları ağzın budağını kəsirlər. Hı. Bax, bunlar baş verməkdədir və sözünün həqiqi mənasında bu günlər bütün bunları gördükdən sonra tam əminlik yaranır ki, deməli o Avropalı parlamentarlar ki, Avropanın bütün dərslərini, problemlərini qoyublar kənara, bu məsələ ilə məşğuldular. Burada hamısı korrupsiya məğzı qalıb. Rüşvət pıçasına boğulurlar və bu günləri tam məsuliyyətlə deyirəm, bu günləri Avropa Parlamenti deyəndə qalıbça yada düşür, korrupsiyada eləndə Avropa lobbisi. Parlamenti yada düşür, Erməni lobisi yada düşür, Erməni lobisi Avropa parlamenti və korrupsiya sözləri artıq sinonimləşib. Sinonimləşmə ifadə bil indiyəndə digəri yada düşür. Ona görə də hesab edirəm ki, bax bu cür təzyiqlərlə bizə e, tutduğumuz yolda heç kim dəyişdirə bilməz. Bizim işimiz hal qişidir. Biz sülh istəyirik, bəli, amma sülhün də şərtləri var. O şərtlər Ermənistan yerinə yetirməlidir və Azərbaycan Baydan kompromisdən danışır, güzəştdən danışır. Aşın, xoju, bəli. Bizim bir həftə məndiyəm bu bizim bir güzəştimizdir ki, Biz Ermənistanla e, elə sülhə gəldik. Bunun üzərinə də bir güzəştdə. Hə, Cənab prezidentin parlamentin 7-ci iclasında, e, çağırış 1-ci iclasında, ilk iclasında söylədi ki, Alman faşizmi üzərində qalib gələnlər Onu dikta dilindən danışmağa başladılar. Onu sülhə məcbur etdilər. Ona dedilər ki, ağazınızın fikir verdiniz, Bizoniya böldülər, Tevzioniya böldülər, Beldinikis yazdılar. Eyni zamanda dillə təzminat ödədilən Amerika Birləşmiş Ştatları birbaşa təzminat almadı. Belə Young planı, Dawes planı ilə sözdür. Sovet vaqeyisə də pulun yoxdur, məğlub olmusan, zavodların, fabriklərin natural şəklində bizə ödəməsən, verməlisən. Yəni məğlubla belə davranırlar. Biz isə məğluba beş baza, süt baza prinsipini veririk. Fundamental prinsiplərdir. Biz ona sül müqabiləsinin layihəsini hazırlayırıq və danışıqlara gedirdik də bundan da bu belə bizim güzəştimizdir də hə? çünki qalib gələnlər heç sülhə də getmirlər və təzyiq dili ilə danışırlar. Biz fərqindəyik ki, biz əbədi qonşularıq. Elma müəllim, mən bir məsələyə də toxunmaq istəyirəm amma çox qısaca xahiş edirəm. Türkiyənin ictimai siyasət hayatında Maraqlı hadisələr baş verir. Bu, Dövlət Bağçalıqının bir açıqlaması oldu. Bunun ətrafında müzakirə gedir və xain PKK terror təşkilatı e, dünən Türkiyədə bir növbətə terror cəhd edibdir. Şəhidləri var Türkiyənin. Təbii ki, Azərbaycan da yüksək səviyyədə qardaş ölkəyə başsağlığı verib, həm də digər bir terror təşkilatı olan Fethullahçı terror e, təşkilatının dırnaq arası rəhbəri də vətəntsiz şəkildə öldü. Bütün hadisələri necə dəyərləndirirsiniz? Teoçuluq bilirsiniz ki, bu asimetrik təhdid mənbəyidir, asimetrik. Yəni onlar üzbəz gəlib Türk və dövləti onun ordusu ilə, xalqın özbəz dayanırlar. Onlar e, məqam seçirlər, zərbə endirirlər, yoxa çıxırlar, sonra elan edirlər ki, biz bunu etdik. Yəni simmetrik deyil, asimetrik təhdid mənbəyidir və Türkiyə üçün bu yeni problem deyil. PKK-nin adamın gündən, keçən əsrin 70-ci illərindən Türkiyənin mübarizə şəraitindədir. Və çox oldu şəhidlərdir. Elə vallaha bütün şəhidlərə rəhmət eləsin, qəni qəni rəhmət eləsin. Və indi də şəhidlər bizdir. Və Türkiyədə 29 oktyabr müstəqillik günü ilə bağlı bütün kütləvi tədbirlər də buna görə mm. ixtisar edildi. Və bu da təbii ki, belə məsələlər var ki, diqqətlə yayılmır. Məsələn dövlət başçılığının e, məlum yanaşmasından sonra mövqeyindən sonra PKQ-nun e, dənarası o liderlə ilə bağlı yanaşmasından sonra Abdülloğuzanla bağlı onun azad olunması, onun e, deməli PKQ-sla münasibəti ilə bağlı iki silahlı yerə qon bu hadisə Bundan öncə Fətullah Gün, yəni bu terrorist təşkilatın rəhbərinin ölümü e, sanki bu terrorçuları, terrorçuları biraz hərəkətə gətirdi. Onlar e, sanki mürğülüyüylə, düzdür, onlar heç vaxt yatmırlar. Mürğülüyüylə onlar həmişə zamanı gözlədilər, məqamı gözlədilər. Və sanki bu iki mühüm hadisə fonunda elə e, bir ki, biz silkələndilər piyozlarına təzədən gəldilər və biz varıq, biz ölməmişik, biz mövcuduq kimi bir görüntü yaratmaq istədilər. Və qarşılığında Türkiyə dövləti də, qardaş dövlət də bu terror yuvalarına qarşı həm Suriyada, həm Yəraqda zərbələr hə, endirdi. Cavablarını aldılar. Cavablanı aldılar və həmişə də alacaqlar. Və terrorçuların bilisiz perspektivi olmur. Yadızda dəyişit təşkilatı, indi artıq o yoxdur. Əlqaida faktiki yoxdur. Ola bilərsin sənətlərdə qalmaq amma deyirəm, ola bilər ki, hardasa qalmaq faydiki ola, yoxsa onlar liderləri yoxdur, nəzərləri yoxdur. İndi də bu PKK mənə elə gəlir ki, artıq e, süquta uğrayırıq bu məlum terror e, yuvaları. Hətta vaxtilə 2001-ci ildən sonra dünya üçün ən ciddi təhdid və təhlükə mənbəyi birinci yerdə terror idi. Amma bu günləri terror dünya üçün birinci dərəcəli təhdid mənbəyi deyil. Birinci dərəcəli bilsiniz nə olub? İqlim dəyişikliyi iqlim dəyişdir. Bu məsələ dünyanın ən narahat edici məsələyə çevrilib. Və indi Bakıda keçirilən COP29 mühüm bir qərar qəbul ediləcək maliyyə ilə bağlı. Bilirsiniz ki, 2020-2025-ci illərdə inkişaf etmiş dövlətlər inkişaf etməkdə olan dövlətlərə iqlim dəyişməsi ilə bağlı ildə 100 milyard dollar vəsait ödəyirlər. İndi inkişaf etməkdə olan ölkələr deyirlər ki, bu çox azdır. Bunu 1.1-1.15 trilyon dollara qaldırmaq lazımdır. Və əsaslar da odur ki, bu bütün dünyanın ölkələrinin hamısının illik hərbi büdcəsi təxminən 1 trilyon 200 milyon milyard deyil. 1 mily trilyon 200 milyardlıq hərbi büdcə bu dünyanı dağıtmaq üçündür muharibələr üçündür, insanlığın mənfi üçündür. Biz insanlığı xilas edə biləcək ekoloji addımlar atmağa həmin pulu, həmin həzmdə pul ayırmaz günahdır. Onu etməməli olmazmı? Ola. Amma onu da vermək istəmirlər ki, 100 milyarddan belə çox eləsə başınızdır. Yəni ona görə də hesab edirəm ki, PKK öz də bilmədiklər çolan dövrən artı gedib-gedir. PKK El Qaidadan və Əşidtdən güclüm oldu. Artıq onlar siyasi səhnədən çıxıblar və insanın PKK-nı da siyasətinə tərk etməsi zaman məsələsidir. Təşəkkür edirəm Elmoman ömür çox sağ olun. Sağ olun, təşəkkür edirəm. Xatırladım ki, siyasi baxışda mənim bu həftəki qonağım Millət vəkili Elman Nəsirov idi və qonağımızın bir sıra maraqlı tezisləri, fikirləri oldu. Amma mən dünən də vurğulanmışdım ki, terrorçular həmişə tarixin zibil xanasındadır. Türkiyə dövləti isə Mustafa Kemal Atatürkün dediyi kimi hər daim var olacaqdır. Sağ olun, sağlamat qalın.